Azərbaycanın xarici işlər naziri Ceyhun Bayramov ilə Avstriya Respublikasının Avropa və Beynəlxalq Məsələlər üzrə Federal Naziri Aleksandr Schallenberg arasında görüş keçirilib. Nazirlər iki tərəfli əlaqələrin perspektivləri barədə fikir mübadiləsi aparıblar. Postpandemiya dövründə iki tərəfli iqtisadi əməkdaşlıq və biznes əlaqələrinin canlandırılmasında əhəmiyyətə vurğulayıblar. Nazir Ceyhun Bayramov həmkarına Ermənistan-Azərbaycan münaqişəsinin tarixi, Ermənistanın onilliklər ərzində davam edən təcavüzkâr siyasəti, Ermənistan tərəfinin təxribatlarına cavab olaraq Azərbaycanın həyata keçirdiyi əks hücum əməliyyatı və ərazilərin işğaldan azad olunaraq ölkənin ərazi bütövlüyünün təmin olunması barədə danışıb. O həmkarına post-münaqişə dövründə azad edilmiş ərazilərdə həyata keçirilən yenidən qurma və bərpa işləri haqqında da məlumat verib. Ölkədə yaranmış yeni vəziyyətin regional əməkdaşlıq üçün açdığı imkanlardan bəhs edilib. İşğal faktlarından aradan qaldırılması və Azərbaycanın beynəlxalq hüququn suverenlik və ərazi bütövlüyü prinsiplərinə ciddi riayət olunması əsasında Ermənistanla əlaqələrin normalaşdırılmasına hazır olduğu qeyd olunub. Nazirlər həmçinin beynəlxalq təşkilatlar çərçivəsində əməkdaşlıq və qarşılıqlı maraq doğrultunda digər məsələləri müzakirə ediblər. Avstriya daşıquzar səfər çərçivəsində Xarici İşlər Naziri Ceyhun Bayramov Avstriyadakı Azərbaycan diasporasının üzvlərlə də görüşüb. Xarici İşlər Nazirinin verilən məlumata görə nazir diaspora üzvləri ilə Ermənistanın Azərbaycanın qərsə işğalçı siyasəti, ölkəmizin 30 ildən artıq bir müddətdə müzakirəni sülh yolu ilə həlli istiqamətində səylər göstərməsi və Ermənistanın qeyri-konstruktiv mövqeyi nəticəsində bu səylərin heç bir nəticə verməməsi barədə danışıb. Ermənistanın təxribatlarına cavab olaraq Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin rəhbərliyi altında Azərbaycan silahlı qüvvələrinin əks hücum əməliyyatı nəticəsində Azərbaycanın ərazi bütövlüyünün bərpa edildiyi fəxrlə təsdiqlənib. Nazir vətənmüharibəsindən sonra bölgədə yaranmış yeni reallıqlar, Ermənistanla münasibətlərin normallaşdırılması istiqamətində atılan addımlar barədə məlumat verir. 44 günlük vətənmüharibəsi dövründə diaspora üzvlərimiz tərəfindən sərgilənən həmrəyliyin təqdirə layiq olduğu diqqətə çatdırıb və Bu həmrləyin davam etdirməsin əhmiyəti qeyd olunub. Daha sonra nazir tədbir iştirakçılarını maraqlandıran çoxsaylı suallar cavablandırılıb. O cümlədən Azərbaycan və Avstriya arasında əməkdaşlığın inkişafı və bu xüsusda diaspor düzülərinin rolu barədə fikir mübadiləsi aparılıb.